Və orucun da öz əhkəmləri var, ədəbləri var. Və həmin orucun əhkəmlərindən, ədəblərindən də biri bizi başqa ümmətlərdən fərqləndirən səhər yeməyidir. Və həmçinin Allah Taala bizə olan bir rəhmətidir, bir şəfqətidir ki, bizə səhər yeməyi əmr edib və bizi buna təşviq etmişdir Peyğəmbər sallallahu əleyhi və səlləmin yolu ilə. Və səhər barədə bir çox hədislər varid olmuşdur. Həmin hədislərdən bir neçəsini bu günlər inşallah ki sizin üçün oxuyacağam. Ən əsəbi ibn Məlik radiyallahu anh rivayet edir ki, Allah Resulü sallallahu alayhi və sallam buyurdu ki, "Tesaḥḥaru fa inna fi s-sahur barəkah." Səhər edin, həqiqətən də səhərdə bərəkət vardır. Bərəkət nədir? Yəni faydası çox olan, uğuru çox olan, ondan səmərəsi çox olan. Allah Taala səhərdə qoyduğu bərəkət ondadır ki, insanın bədəni güclənir, qüvvətlənir. Səhər yeməyi ilə həmin də orucda olmasına baxmayaraq çoxlu Quran oxuya bilər, zikr edə bilər, xəstə ziyarəti, cənazə namazları, sədaqə, kasıbları ziyarət etmək, xəstə ziyarət etmək və s. Bu kimi şeylərə onun taqəti olur. Aytdan da iftarsın tədarük görməyi və s. Buc insanın bədənində taqət olmalıdır. Həmin də taqət inşallah ki səhurun bərəkətidir. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm səhər etməyi əmr edib ki, səhərdə bərəkət var. Fə sonra Amr ibn el-As radiyallahu anhu rivayet edir ki, Allah Resulü sallallahu alayhi ve sellem buyurur ki: "Faslu ma bayna siyami mina ve siyami ehli'l-kitabi aklatu's-sahr." Deyir, bizimlə kitab əhlinin arasındakı fərq ondadır ki, biz səhər edirik. Ora kitab əhli ilə bizim orucumuzun arasındakı fərq ondadır ki, biz səhər edirik. Bu hədisdən o nəticəyə gəlinir ki, kitab əhli də baxmayaraq qoruşdurdu, lakin onlar səhursuz tutdurdular. Onlar Səhərsiz tuturdular, yəni səhər yemirlər. Axşam iftarlarlaşdılar və salam. Səhərsiz də qalxıb niyyət eləyirdilər, bir də axşama qədər gözləyirdilər. Görün bizim dinimiz nə qədər gözəl və asanlaşdırılmışdır. Əbi Səid el-Qudrə rəziyallahu anhu rivayet edir ki, Allah rəsul sallallahu alayhi və səlləm belə buyurdu. Əs-səhuru əklatu bərəkətun. Əs-səhuru əkluhu bərəkə. Dir səhəri yemək bərəkətdir. Fəlatədəhuhu onudir heç vaxt tərk etməyin. Və lev en yajra'a ahadukum jur'atan minəl ma' fa innal lahi və məlailəketə yu salluna aləl mutəsahhirin. Dil hətta bir qurtum su da olsa belə səhərdən tərk eləməyin. O səhəri bir qurtum su ilə də olsa edin. Həqiqətən də Allah və mələkləri səhər edənlərə xeyr duа verirlər. Salavat göndərirlər. Yəni Allah öz dərgahında öyür səhər edənləri və mələklər də onun üçün xeyr duа verirlər. Abuhure radhiyallahu anhu rivayet edir ki Allah Allah Resul sallallahu alayhi ve sellem buyurdu ki ni'am as-suhurul mu'mini at-tamr. Müminin ən gözəl səhuru xurmadır. Müminin ən gözəl səhuru xurmadır. Həqiqətən də səhurda çoxlu xeyir bərəkət var. Çoxlu xeyir bərəkət var. Həmçinin susuzluğu saxlayır, qidanı əvəz eləyir və sariyəni bizim bilmədiyimiz olduqca çoxlu xurmada bərəkət vardır. Xurma dedikdə nəzərə tutulan, yəni o Ərəb xurması nəzərdə tutulur. Salman el-Farisi radiyallahu anhu rivayet edir ki Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki el-bereketu fi thalaseh. Bərakat 3 şeydədir. Fil cemaa, zəmahatda olmaq sərid, sərid sahur, və sarid, sarid yeməyində, həmçinin də vessahur, və səhur yeməyində. Sarid də Ərəblərin öz bircür yeməkləri var ki, peyğəmbər sallallahu aleyhi ve sellem həm ki o yeməyi tərifləyirdi və deyir ki, Ayşə ilə digər qadınların misalı saridlə digər yeməklərin misalındadır göstərək hətta Peyğəmbər sallallahu əleyhi və səlləm səhərdə də sevərdi. El-İrbat İbn Sariya radiyallahu anhu rivayet edir ki, Rasulullah sallallahu alayhi və səlləm məni səhər etməyə çağırdı Ramazanda və dedi ki, "Həllum mə iləl qada'i el-mubarak, gəl bu mübarək qidadan yeyək. Gəl bu mübarək qidadan yeyək." Səhəri yenə nə adlandırdı mübarək qida. Miqdam İbn el-Ma'di Cəlbə rədiəllahu anhu rivayət edir ki, Allah rəsul sallallahu alayhi və səlləm belə dedi: "Aleykum biğadā'is-sahur." Dedi ki, səhər yeməyiyin, fə innəhu huvel-ğadā'ul-mubārak. Çünki o mübarək bir qidadır. Çünki o mübarək bir qidadır. Peyğəmbər sallallahu alayhi və səlləmin səhabələrindən bir kişi deyir ki, Allah rəsul sallallahu alayhi və səlləmin yanına daxil oldum, o da səhər edildi. Və dedi ki: "İnəha barakətun a'ataqumullahu iyyaha fəla tədə'uhu." Səhur Allah təala tərəfindən bir bərəkətdir ki, onu sizə vermişdir, onu tərk etməyin. Görsən, elə adam var ki, yuxu, yuxuya görə səhəri tərk edir ki, biraz çox yatsın. Ha? Olmaz. Səhürdə elə səhür eləndə niyyətiniz olsun ki, sünnəti tətbiq edirəm. Niyyət birinci olsun ki, sünnəti tətbiq edirəm. Bərəkətum Allahdan. Təbərrük elə həmin o yeməklə. Təbərrükün növlərindən də biri qidadır. Səhər də həmin o qida növlərindən ikidir və yaxud da qidadır ki, insan onunla nəyin edir? Təbərrük eləyir, Allahdan xeyir bərəkət diləyir. Allah rəsulullah sallallahu əleyhi və səlləm başqa bir hədisdə buyurur ki, "Təsəhharu və ləv bi jar'atin min mimma", dedik ki, səhər dün bir qurtum su da olsa belə. Ola bəsə yatıb qalmışsan, hə? Yatıb qalmışsan, durub çatdıra bilmirsən. Görsən 1 dəqiqə, 2 dəqiqə qaldı. Heç olmasa bir stəkan su da olsa içkinə. Bir qurtum su da olsa içkinə ki, tək səhursuz qalmayasan. Allah subhanahu wa ta taala bu Ramazan'ı bizim için mübarek etsin. Bizi de Ramazanı mübarek etsin. Ən doğrusu Allah bilir. Wa akhiru da'wana anil hamdulillahi rabbil alamin. Wassalatu wassalamu ala nabiyyina Muhammedin wa ala alihi wa sahbihi ecmain.